Salam, hər vaxtınız xeyir olsun. Kanalın Şinefrində xəbərlərə baxırsınız. Ölkədə və dünyada baş verən ən son olaylardan anında xəbər tutmaq istəyirsinizsə, kanalımıza abunə olun və videoların daha çox insana çatması üçün bəyəni paylaşmağı unutmayın. Qanunsuz erməni silahlıları Azərbaycan ordusunun Şuşa, Xocavənd, Xocalı və Ağdam rayonları istiqamətlərində yerləşən mövqelərini atəşə tutub. Bu barədə Azərbaycan Müdafiə Nazirliyinin mətbuat xidmətindən məlumat verilib. Bildirilib ki, noyabrın 27-si saat 17:10-dan, noyabrın 28-i saat 01:25-ədək Ermənistan Silahlı Qüvvələrinin bölmələri Basarkeçər rayonunun Aşağı Şorca və Qarayman Dovuzqala rayonunun Çınarlı yaşayış məntəqələri istiqamətlərində yerləşən mövqelərindən Azərbaycan ordusunun Kəlbəcər rayonunun Yellicə, Daşkəsən rayonunun Astaf və Tovuz rayonunun Ağdam yaşayış məntəqələri istiqamətlərində yerləşən mövqelərini müxtəlif çaplı atıcı silahlardan fasilələrlə atəşə tutub. Bundan başqa, noyabrın 27-si saat 19:35-dən, noyabrın 28-i saat 08:10-ədək Rusiya sülh məramlılarının müvəqqəti yerləşdiyi Azərbaycan ərazisindəki qeyri-qanuni erməni silahlı dəstəsinin üzvləri tərəfindən ordumuzun Şuşa, Xocavənd, Xocalı və Ağdam rayonları istiqamətlərində yerləşən mövqeləri də atəşə tutulub. Qeyd olunan istiqamətlərdə yerləşən bölmələrimiz tərəfindən adekvat cavab tədbirləri görülüb. Azərbaycan ordusunun əskəri vəfat edib. Bu barədə Müdafiə Nazirliyi məlumat yayıb. Azərbaycan ordusunun hərbi qulluqçusu, əskər Mirzəzadə Nurəddin Burhanoğlunun ehtiyatsızlıqdan baş vermiş bədbəxt hadisə nəticəsində vəfat etməsi ilə bağlı məlumatı təsdiq edirik. Faktla bağlı araşdırma aparılır. Hərbi qulluqçunun ailəsinə, yaxınlarına dərin hüzünlə başsağlığı verir və səbir diləyirik. Allah rəhmət eləsin deyə məlumatda qeyd olunub. Bildirək ki, yaxınları hərbçinin Kəlbəcərdə dünyasını dəyişdirib. İşdiyini qeyd ediblər. Naxçıvan Muxtar Respublikasının Dövlət Gömrüyü Komitəsi ləğv edilib. Bu, Prezident İlham Əliyevin imzaladığı Azərbaycan Respublikasının Dövlət Gömrüyü Komitəsi haqqında əsasnamənin və komitənin strukturunun təsdiq edilməsi barədə fərmanın dəyişiklik edilməsi barədə fərmanda nəzərdə tutulub. Belə ki, Azərbaycan Respublikasının Dövlət Gömrüyü Komitəsi haqqında əsasnamənin 5.1-ci bəndindən Naxçıvan Muxtar Respublikasının Dövlət Gömrüyü Komitəsi sözləri çıxardılıb. Əsasnamənin 5.8-ci bəndindən Naxçıvan Muxtar Respublikası Dövlət Gömrüyü Komitəsinin sədrindən sözləri çıxarılıb. Habelə Naxçıvan Baş Gömrüyü İdarəsi yaradılıb. Həmin idarə isə Dövlət Gömrüyü Komitəsinin strukturuna daxil edilib. Dövlət Gömrüyü Komitəsinə qurumun strukturunun təkmilləşdirilməsi ilə bağlı təkliflərini bir ay müddətində Nazirlər Kabinetinə təqdim etməyi tapşırılıb. Qeyd edək ki, Dövlət Təhlükəsizliyi Xidmətində davam edən cinayət işi üzrə Naxçıvan Muxtar Respublikası Maliyyə Naziri Əliyev Rafael Rzaoğlu barəsində Bakı şəhəri Səbail rayon məhkəməsində müstəntiqin vəsadətinə baxılıb. Noyabrın 26-sında hakim Ülviyə Şükürovanın qərarı ilə Rafael Əliyev barəsində 4 ay müddətinə həbs qəti imkan tədbiri seçilib. Məlumat üçün bildirək ki, Rafael Əliyev vəzifə səlahiyyətlərindən sui-istifadə edərək müxtəlif yollarla, xüsusilə küllü miqdar təşkil edən 144 milyon manat dövlət vəsaitini mənimsəməkdə ittiham edilib. Mənim oğlumla Naxçıvanda baş verənlərlə bağlı deməyə sözüm yoxdur. Hesab edirəm ki, övladla bağlı atıya sual verməyin özü etikaya sığmır. Bunu günün səsi.info-ya açıqlamasında Azərbaycan Milli Elmlər Akademiyasının prezidenti İsa Həbibbəyli deyib. Oğlunuz hardadır? Ondan xəbəriniz varmı sualına, bilmirəm hardadır, xəbərim də yoxdur deyərək telefon dəstəyini asıb. Qeyd edək ki, Dövlət Təhlükəsizliyi Xidməti Naxçıvan Muxtar Respublikasında antikorrupsiya əməliyyatlarına başlayıb. Eyni zamanda Muxtar Respublikanın Maliyyə Naziri Rafael Əliyev də həbs edilib. Əliyev daha əvvəl Naxçıvan Muxtar Respublikasının Gömrüyü Komitəsinin gömrüyü tariflərinin tənzimlənməsi və ödənişlər şöbəsinin rəisi olub. Rafael Əliyevlə birgə hazırda həmin vəzifəni icra edən Mənsur Əskərov da saxlanılıb. Türkiyə Silahlı Qüvvələrinin Suriya və İraqın şimalında keçirəcəyi ehtimal edilən quru əməliyyatlarının ilk hədəfinin Ayn Əl-Ərəb, Münbiç və Tel Rifat olacağı gözlənilir. Bu barədə Türkiyə kütləvi informasiya vasitələrində məlumat verilib. Bildirilib ki, Amerika Birləşmiş Ştatları və Rusiya PKK, YPG terror təşkilatına sərhəd xəttindən 30 kilometr məsafədə geri çəkilməsi üçün təzyiqləri artırıb. Qeyd olunub ki, bu Türkiyənin tələblərinin yerinə yetirilməsi ilə bağlıdır. Amerika Birləşmiş Ştatlarının tələblərinə görə
terror təşkilatları 30 kilometr geri çəkilməli və bundan sonra əraziyə Amerika Birləşmiş Ştatlarının hərbçiləri yerləşdirilməlidir. Ankara bu plana müsbət yanaşmır. Amerika Birləşmiş Ştatlarının ərazidə hərbi cəhətdən güclənməsi davam edir. Son bir ayda Amerika Birləşmiş Ştatları bölgədə 6 dəfə hərbi təminat həyata keçirib. Milliyyət qazeti yazır ki, xüsusilə Tel Rifat strateji əhəmiyyətə malik ərazidir. Ona görə də ilkin hədəf kimi nəzərdə tutulub. İddialara görə məsələ ilə bağlı ərazidəki Rusiyanın hərbi nümayəndələri ilə məsləhətləşmələr aparılır. Xatırladaq ki, 2022-ci ilin noyabrın 19-unda Suriya və İraqın şimalında Türkiyə silahlı qüvvələri Pəncə qılıç hava əməliyyatına başlayıb. Əməliyyat Türkiyə tarixinin ən böyük hava hərəkatıdır. Noyabrın 19-unda yerli vaxtla saat 19:00-da Diyarbakır hərbi hava limanından havaya qalxan 10 ədəd F-16 tipli döyüş təyyarəsi ilk hədəflərini məhv edərək Diyarbakıra qayıtdıqdan sonra noyabrın 20-sində yerli vaxtla saat 01:00-da F-16 və F-4 döyüş təyyarələri ilə yanaşı çox sayda zərbə pualları və tanker təyyarələri gecə yarısı əməliyyata başlayıb. Hava əməliyyatı Rusiyanın nəzarətində olan Suriya hava məkanında həyata keçirilib. Türkiyə sərhəddindən 160 kilometr dərinliyə qədər ərazini əhatə edən əməliyyat ölkənin Milli Müdafiə Nazirliyi tərəfindən hesab zamanı xain hücumların bədəli ödətdirilir tweeti ilə elan olunub. Türkiyə quru qoşunları əməliyyata artilleriya dəstəyi verib. Əməliyyatla bağlı məhv edilmiş hədəfin görüntüləri Türkiyə Müdafiə Nazirliyi tərəfindən terror yuvaları dəqiq vuruşla məhv edilir şərhi ilə paylaşılıb. Milli Müdafiə Nazirliyi əməliyyatın özünü müdafiə hüququ kimi BMT nizamnaməsinin 51-ci maddəsinə uyğun olaraq həyata keçirildiyini açıqlayıb. NATO üzvü olan 30 ölkədən 20-sinin Ukraynaya silah göndərmək üçün ehtiyatları tükənib. Bu barədə The New York Times nəşrinə NATO nümayəndəsi bildirib. Lakin digər ölkələr, əsasən də Fransa, Almanya, İtaliya və Niderland kimi iri müttəfiqlər əhəmiyyətli silah yardımı göndərmək gücündədir. NATO artıq Ukraynaya 40 milyard dollarlıq silah verib. Bu da Fransanın illik müdafiə büdcəsinə bərabərdir. Nəşrin rəyinin öyrəndiyi ekspertlər bildirib ki, Ukraynadakı müharibədə hər iki tərəf 2-ci dünya müharibəsi dövründən bəri görünməmiş templərlə silah və sursat istifadə edir. Qərb fundamental olaraq buna hazır deyildi. Ukraynada bir gün, Əfqanistanda bir aya, bəlkə də daha artığına bərabərdir deyə hərbi ekspert NATO baş katibinin keçmiş köməkçisi Kemal Grant deyib. NATO-nun yüksək rütbəli nümayəndəsi nəşrə bildirib ki, ötən yay Donbasda Ukraynalılar gündə 6-7 min, ruslar isə 40-50 min artilleriya atəş açırdı. Müqayisə üçün qeyd edək ki, Amerika Birləşmiş Ştatları ayda 15 min mərmi istehsal edir. İranın ali rəhbəri Ayətullah Seyid Əli Xameyninin Gilan əyalətinin Rutsər şəhərindəki nümayəndəsinin ofisi yandırılıb. Bu barədə İran kütləvi informasiya vasitələrində məlumat paylaşılıb. Bildirilib ki, Tehranın hərbi polis qüvvələrinin zorakılığına etiraz olaraq aksiya iştirakçıları ofisə od vurublar. Məlumata görə, İranın paytaxtı Tehran başda olmaqla bir sıra şəhərlərdə aksiya davam edib. Ölkənin ali rəhbəri Xameyniyə qarşı diktatora ölüm şüarı səsləndirilib. Ekologiya və Təbii Sərvətlər Nazirliyinin Milli Hidrometeorologiya Xidmətindən verilən məlumata görə, noyabrın 29-unda Bakıda və Abşeron yarımadasında ara bir yağış yağacağı gözlənilir. Şimal şərq küləyi əsəcək. Havanın temperaturu gecə 8-10, gündüz 11-13 dərəcə, Bakıda gecə 8-10, gündüz 11-13 dərəcə isti olacaq. Atmosfer təzyiqi normadan yüksək, 771 mm civə sütunu, nisbi rütubət 70-80% təşkil edəcək. Azərbaycanın rayonlarında bəzi yerlərdə ara bir yağış yağacağı gözlənilir. Ayrı-ayrı yerlərdə intensiv olacağı, yüksək dağlıq ərazilərdə qar yağacağı ehtimalı var. Gecə və səhər saatlarında duman olacaq, mülayim şərq küləyi əsəcək. Havanın temperaturu gecə 4-8, gündüz 11-16 dərəcə, dağlarda gecə 3 dərəcə şaxtadan 2 dərəcəyə dək isti, gündüz 3-7 dərəcə isti olacaq. Hava şəraiti ilə bağlı Fövqəladə Hallar Nazirliyi sürücülərə və piyadalara xəbərdarlıq edir. Baş Dövlət Yol Polisi İdarəsi hava şəraiti ilə bağlı hərəkət iştirakçılarına müraciət edib. Ekologiya və Təbii Sərvətlər Nazirliyi Milli Hidrometeorologiya Xidmətinin məlumatına görə yaxın günlər ərzində ölkə ərazisində hava şəraitinin kəskin dəyişəcəyi, soyuq və yağıntılı keçəcəyi proqnozlaşdırılır. Daxili İşlər Nazirliyinin Baş Dövlət Yol Polisi İdarəsi verilən xəbərdarlıqla əlaqədar yollarda yarana biləcək yol qəzaları və digər xoşagəlməz halların qarşısının alınması üçün hərəkət iştirakçılarına müraciət edərək onlardan
yola çıxarkən diqqətli olmağı, yol hərəkəti qaydalarına riayət etməyi, digər hərəkət iştirakçılarına qarşı nəzakətli davranmağı xahiş edir. Bununla yanaşı, sürücülərə güclü külək əsən bölgələrdə nəqliyyat vasitələrini yüngül konstruksiyalı və müvəqqəti tikililərdən, bina və reklam lövhələrindən uzaq saxlamaq, elektrik dirəyi və naqillərinin, hündür ağacların, aşma yaxud qopma ehtimalı olan digər əşyaların yaxınlığında və ya altında dayanmamaq tövsiyə olunur. Yol hərəkətinin ən müdafiəsiz iştirakçıları olan piyadalar da öz növbəsində ehtiyatlı olmalı, yolu onların hərəkəti üçün nəzərdə tutulmayan hissəsindən keçməməli, özlərinin və digər hərəkət iştirakçılarının həyat və sağlamlığına təhlükə yaradan davranışlardan çəkinməlidirlər deyə Baş Dövlət Yol Polisi İdarəsindən bildirilib. Bax belə, bugünlük və bu saatlıq bizdən bu qədər. Görüşmək ümidilə hələlik.